Sıradakı sürjetdə Azərbaycanın milli qəhrəmanı Yuri Kovalyovdan danışacağıq. O, peşəkar idmançı idi. Bir çox yarışlarda Azərbaycanı təmsil etmişdi. Birinci Qarabağ müharibəsi başlayanda bir çox döyüş bölgələrində mərdliklə vuruşur. Goranboy rayonunun kəndlərinin azad edilməsində xüsusi gitdik göstərir. General Məhəmməd Əsədovun rəhbəriyyə altında vuruşan və Yuranın da daxil olduğu dəstə ermənilərə aman vermirdi. Ermənilər bu dəstəni Əsədovun bandası adlandırırdı. Yuranı öldürənə isə 100 min rubl pul vəd etmişdilər. Yuri Kovalyov, Azərbaycanın milli qəhrəmanı. Göyçayda Rus ailəsində dünyaya göz açan Yuri əsil vətənpərvər kimi böyüyür. Milliyyətçə Rus olsa da, hər zaman ürəyində Azərbaycan sevgisi daşıyır. Gənc Kovalyov vətənin dar günündə, 1-ci Qarabağ savaşında döyüşə ilk atılanlardan olur. Rus əsirli Azərbaycan qəhrəmanı Yuri Kovalyov. 1-ci Qarabağ savaşında göstərdiyi şücayət düşmənin onun başına 100 min rubl qiymət qoymasına səbəb olur. Onu sualatla xarici jurnalistlərə Yuri Kovalyov cavab olaraq deyirdi. Bəli, mən Rusam, vətənim isə Azərbaycandır. 1991-ci il oktyabr ayının 3-də Xocavənd rayonu ərazisində Yuri Kovalyov növbəti tapşırığını uğurla yerinə yetirir və geri dönərkən ermənilər tərəfindən avtomobilləri atəşə tutulur. Nəticədə Yuri həlak olur. Ölümündən sonra o, Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. İllər keçməsinə baxmayaraq, Yuri Kovalyovun vətən qarşısındakı xidmətləri heç vaxt unudulmur. Adını daşıyan 229 sayılı tam orta məktəbdə şəhidin büstü qoyulub. Artıq 30 ildir, yəni Yuri Kovalyov bizim aramızda yoxdur. Bugün mən gurur hissi ilə demək istəyirəm ki, mən atamla və bütün şəhidlərimizlə fərq eləyirəm ki, məhz bunlara görə bizim Qarabağ azad olunub. Biz bugün çox fəxr edirik. Fəxr edirik bizim qəhrəmanla, Yuri Kovalyovla. Və mən inanıram ki, yəni illər keçəcək, amma ondan həmişə danışacaqlar. İllər və Yuranın qəhrəmanlığı həmişə nümunə olacaq gələn nəsil üçün. Büstün açılış mərasimində şəhidin ailəsi, döyüş yoldaşları və dövlət rəsmiləri iştirak etdi. Bütün Azərbaycan xalqı milliyyətindən, etnik mənsubiyyətindən asılı olmayaraq bir yumruq kimi birləşərək müzəffər Ali Başkanlığımız cənab İlham Əliyevin bilavasitə rəhbərliyi ilə torpaqlarımızı azad etmiş oldu. Eyni zamanda bütün şəhidlərin 1-ci Qarabağ müharibəsində canını qurban vermiş bizim oğul və qızlarımızın qanının da yerində qalmaması üçün böyük bir qəhrəmanlıq fədakarlıq göstərdilər. Yuri 26 yaşında şəhid oldu. Yaşı az olsa da, o öz adını Azərbaycanın zəfər tarixində əbədiləşdirdi. Rahat uyu tariximizin fəxri, çünki uğrunda vuruşduğun torpaqlar artıq azaddır. Rəqsənə Nəzirova, Rüfət Əliyev, İlqar Abdullayev, İTV Xəbər.